Gezdir. Anlar ve ümit parçadadır. Kulağısam şafır. Zeymur Mektebe Terep etti. Şafar, biz demişdik cümlələrimiz əsas ifkisələrindən ibarətdir. Gəlin baxaq. Aysel atası ilə gəzir. Anar və Ümit Bakıdadır. Seymur məktəbə tərəf getdi. Şafar, bizim əsas ifkisələrimizdən əlavə burada istifadə elədiyimiz köməkçi ifkisələrimiz də var. Hansılar ki, bu köməkçi ifkisələri bizim cümləmizin tamamlanmasına kömək edir. Köməkçi olduğu üçün kömək edir. Yəni, əsas vasitə deyil. O olmasa cümlə tamamlanmır. Aydındır. Amma kömək əsas nitqisələrimiz olmasa ümumiyyətlə cümlə yoxdur. Deməli, əsas nitqisələri ilə köməkçi nitqisələrin arasındakı ilkin fərq ondan ibarətdir ki, əsas nitqisəsi cümlənin əsasıdır, sütunudur. Cümlə onların köməyi ilə yaranır.